Qənimət olsa, qürbət oba yad deyər. Könlümə öz yeri obası xoşdu. Səfalı yer çoxdur uzaq illərdən, mənə bu dağların havası xoşdu. Aldı görə o bir xanəsini necə deyir. Bayram libası, elnə keçirirəm şənliyi, yatı, istidir hər kəsin çatıb çoması, hər quşun titdiyi, yuvası xoşdur, ay şair, daha nə xoşdur, qulaq at, gerir. Gələsəm, o birisinin cəlliyilə dəyək.